ölüm hökmü alsa da cəzası ömürlü həbslə əvəz olunur. İndi çəkdiyimiz cəza bəlkə də o ölüm hökmündən betərdir. O 20 ildən çoxdur zindan həyatı yaşayır. Mən elə başa düşürəm ki, bizdən başqa bir canlı olsaydı, o canlı tab gətirib orada cəza çəkə bilməzdi, yaşaya bilməzdi. O, azad həyatdan daha çox həbsxana həyatı yaşayır. Bugündən sonra inanmıram ki, mənim səhhətim imkan verər ki, bundan sonra da mən bu cəzanı çəkəm. Ömürlük məhkum haq. Ola bilsin, tamaşa elədiyimiz bu həbsxana hekayələri zərər çəkmiş tərəfdən kimisə qıcıqlandırsın, kimisə ovqatını korlasın. Bu təbii və ürək açmayan mənzəriyə görə rezonans üzrxahlıq eləyir. Amma bir mətləbi də yaddan çıxarmaq lazım deyil. Rezonans məhkumlara bəraət qazandırmır. Rezonans sadəcə onların həbsxana istirablarını, etiraf və peşmançılığını olduğu kimi göstərir. Göstərir ki, azad həyatda televizor qarşısında rahat oturub bu talelərə tamaşa eləyənlər belə həbsxana hekayələrinin baş qəhrəmanı olmasınlar. Rezonansın göstərdiyi faciə başqa iştirakçıların timsalında yenidən təkrar olmasın. Gözcən könüldən İraq. Adı yalnız kədər, ayrılıq qoxuyan bir yerdir bura. Burada da insanlar yaşayır. Ömürlərinin sonuna kimi də burada yaşayacaqlar. Onların məkanı dəyişməzdir. Bu məkan azadlığa ömürlük əlvida deyənlərin məkanıdır. Onların da hamı kimi doğmaları, sevdikləri var. Onlar da hamı kimi ürəklərində məhəbbət, nifrət, səadət və kədər hissləri ilə yaşayırlar. Bura qədər onların hər birinin öz taleyi vardı. Buradasa onlar hamısı eyni taleyi yaşayır. Hafiz də bu taleyi yaşayanlardan biridir. O, 1974-cü ildə Qərbi Azərbaycanın Basarkeçər rayonunun Zod kəndində anadan olur. 1988-ci ilin məlum hadisələri zamanı onun da ailəsi öz doğma yurdundan didərgin düşüb, Göygöldə məskunlaşıblar. Hafiz ömürlü həbsə məhkum olmasının səbəbini təfərrüatı ilə danışmaq istəmir. Keçmiş hərbiçi olan bu məhkum sadəcə ömürlük cəzanın yaşatdığı hisslərdən danışır. 92-ci ildə hərbi xidmətə getmişəm. Hərbi xidmətdə anlaşılmazlıq olubdu, yəni orada cinayət olubdu. Həmin cinayətdə də mən günahkar olaraq 95-ci ildə ölüm hökmünə məhkum olmuşam. Bu gün də 20 ildən çoxdur ki, cəzamı çəkirəm. Baş verən hadisəyə görə hafizə əvvəlcə ölüm hökmü oxunub. Sonrasa bu cəza ömürlük həbslə əvəz olunub. Ona verilən hər iki hökmün oxunduğu anları hafiz yuxu kimi xatırlayır. Həmin Ərəfədə mən əsgər olmuşam da. Döyüş bölgəsində olduğum üçün bu ölüm hökmü mənim üçün çox qəribə gəldi. Çünki yanımda o qədər əsgərlər ölmüşdü ki, həqiqətən də belə mənim üçün necə deyim sizə, ani oldu. Hə, ondan əlavə, yaşımın az olmağı belə mənim üçün həqiqətən də belə yuxulu kimi gəlirdi ki, mənə ölüm hökmü verdilər, aparıb məni güllələyəcəklər, çatmırdı. Amma sonra dərk elədim ki, insan, deməli, bir gün ölüm hökmü altda qalmağı insan ömrünə bərabər olmaq demək. Cəzası ömürlük olsa da, hərdən içinə ümid hissləri də dolur hafizin. Bəzən o, nə vaxtsa günahımı bağışlayarlar cümanına sarılır. Yəni, bilirsən nətərdə, haradasa hiss elədik ki, haradasa bizə də işıq ucu var da, gələcəkdə ola bilər ki, biz də azadlığa çıxa bilərik. Amma sözün düzünü deyim ki, mənim üçün haradasa belə bir xəyal kimi, yuxu kimi idi, nəbii ki, yuxudan təzə almışdı. Nətər ki, ölüm hökmü alanda elə bilirik ki, yuxudaydım.
ömür yalanından sonra da elə bildim ki, xudan almışam bu qədər. Hafiz ona verilən ömür payının cəmi 19 ilini azadlıqda yaşayıb. Sonradan bu günə dəksə, 20 ildən çoxdur bu qapalı məkanda dustaq həyatı yaşayır. Bundan sonrasının qədəri bəlli deyil. Yəni, yaşanacaq ömür hara qədər olacaqsa, ömürlük cəza da orada bitəcək. Artıq demək olar ki, 20 ildən çoxdur ki, mən bu cəzanı çəkirəm. Bugündən sonra inanmıram ki, mənim səhhətim imkan verər ki, bundan sonra da mən bu cəzanı çəkəm. Çünki ömrü boyu qapalı rejimdə mən cəzamı çəkmişəm. Mən elə başa düşürəm ki, bizdən başqa bir canlı olsaydı, o canlı tab gətirib orada cəza çəkə bilməzdi, yaşaya bilməzdi. Bundan sonra da Allaha qurban olur. Mən elə başa düşürəm ki, artıq çətin şeyləri arxada qoymuşuq. İndən sonra həyat üzümüzə bəkə gülə. Nə doğması, nə düşməni, nə də uğuruna savaş veriləcək kimsəsi, nə də hansısa bir amal, sadəcə dörd divar və ömrün sonuna kimi çərçivə içində hər şeydən uzaq ömür, yəni ölmə bərabər ömürlük. Amma onu da deyim ki, bu gün ömrü həbs cəza çəkirik. İndi çəkdiyimiz cəza bəlkə də o ölüm hökmündən yetərdi. Çünki bir sənə tərdi, həmin ərəfədə bəlkə də güllələnsəydik, valideynlərimiz bilərdi ki, artıq həyatda biz yoxuq. Amma bu gün qoca valideynlərimiz, atamızın, anamızın gözü yoldadır ki, ömürlükdür də bu gün sabah hansansa gələ bilər. Yəni, indi öz aramızı salırsan dörd divar arasına, gəl, həyatın orada yaşa görür, necə yaşayırsın? Ondan ağır cəza varmı? Özdəki bir ildə öl, beş ildə öl, indi siz təsəvvür edin ki, mən 21 il, 21 ildə necə yaşınız var? Ay, qədəm olun, mən tutulanda sizin 8 yaşınız olur. Ona verilən cəzanın ən böyük dəhşətini anası yaşayıb hafizin. Başqa cür ola da bilməz. Oğul ananın buraya gəlməyini, yaşadığı mühiti görməyini, daha çox əzab çəkməyini istəmir. 20 ildən çoxdur ana oğlunu yalnız bircə dəfə görüb. Yerini bilsə də övladına illərlə həsrət qalmaq, ona sarıla bilməmək bir ana üçün təbii ki, faciə. Ümumiyyətlə, mən anamı qoymuram gəlməyə, ən çox qardaşım gəlir. Çünki sən nə qədər olmasa ana ürəyidir də. İstər-istəməz valideynlərimiz gəlib buradan gedəndən sonra elə təsəvvür edir ki, yenidən tutulmuşuq. İstər-istəməz o həyatın abı havası işte, həyat eşqi yaradır təzdən. Haradasa mən keçmiş əsgərəm də, həyatın acılığını, zülümünü dadmışam. Bizim ən çox cəzamızın çəkməsi bizim valideynlərimizdir. Yəni, sən nətərdir, bugünə qədər də mən yetərincə valideynlərimi istəyini yerinə gətirə bilməmişəm. Ona görə də mənim üçün iki qat ağırdır ki, bugün mən deyil, ən çox mənim cəzamı valideynlərim çəkir. Ona görə də istərdim ki, keçdirsə ən azından hiss olmasa, o ahıl yaşlarında onlara qovuşam. Azdan çoxdan bir övladlıq borcumu onlara yerinə yetirəm. Bu qədər, başqa istəyim yoxdur. Anamın adı Lüda xanımdır. O, gənə deyirəm, o da oruç tutur hər zaman Allaha deyilir ki, övladının qapısı açsın. Yəni, mən həqiqətən də bu əziz gündə üzümü tutub, yəni, anama deyirəm ki, həqiqətən də bir övladlıq borcumu yerinə yetirə bilməmişəm bu gün. Mən arz edirəm ki, bu gündən sonra qapım açsın, heç olmasa, az da olsa bir övlad olaraq borcumuzu yerinə yetirəm. Ondan başqa işte.
Hafizin həbsi gənclik illərinə təsadüf eləyib. Özünü hələ təzə-təzə dərk eləməyə başladığından həyatın sevgi qarışıq hansısa bir səadətini yaşamağa fürsəti olmayıb. Onun içində olan yalnız vətən və valideyn sevgisi olub. Elə burada da düşündüyü yalnız olardı. Həmin Ərəfədə o qədər bizdə bu vətən eşqi yaratmışdılar ki, daha doğrusu bəlkə də mən həmin illərdə ali təhsil almaqdan belə imtina elədim. Nəinki kim vaxt gələcək, Allah bilir. Onların məkanında nəyisə unutmaq çətindir. Bura insana unudulanları belə xatırlada bilir. Zaman çox uzun və üzücüdür. Onlara sadəcə görməyəcəkləri haqqında düşünmək qalır və beləcə günlərini, ömürlərini keçirirlər ömürlüklər. Hər halda Hafiz belə düşünür. Dörd divar elə bir yerdir ki, insanda unudulan şeyi hətta xatırladır. Mən elə başa düşürəm ki, əksinədir. Təbii ki, elə şeylər var ki, yadımızdan çıxır. İstər-istəməz həyat insanı elə sıxır ki, o unutduğumuz şeyləri təzədən xatırlamaq olur. Nəyisə unuda bilmirik biz. Və hətta məhkum olsaq da belə, bu dörd divar arasında bəlkə də həyatı, cəmiyyəti daha yaxşı görürük, nə ki, çöldə yaşayan insanlar. İndi bilmirəm, bu həyat özündən deyil, yoxsa nədəndir? Həyat bizi sıxdıqca mı belə dərk eləyirik, yoxsa həqiqətən də belədir? Onlar ola-ola hər şey olarsız yaşanır. Səpilən toxumlar bar verir. Çiçəklər açılır da, solur da. Onlarsa bunu görə bilmir. Qardaşımın balalarının şəkilləri var burada hal-hazırda, istər-istəməz. Onlar məni görməyibdilər hal-hazırda. Mən çöldə bir yaşında qoyub getdiyim uşağı artıq eşidirəm ki, qız uşağıdırsa köçüb, oğlan uşağıdırsa evlənibdir. Yəni, artıq az yaşda hal-hazırda mən bugün içəridə çəkdiyim cəza çöldə yaşadığım həyatdan çoxdur. Siz təsəvvürləyin ki, 19 il çöldə yaşamışam, 21 ildir ki, o artıq içəridəyəm. Onlar üçün böyük dənizləri əvəz eləyən bu balaca su gölündə üzən balıqları tez-tez seyr eləyir Hafiz. Amma nə olar nağıldakı qızıl balıq deyil, nə də Hafiz balıqçı. Ancaq görəsən, nağıl həqiqət olsaydı, balıq da gerçək, Hafiz onlardan nə istəyərdi? Bir sarzım mən gənə deyirəm, birinci valideynlərimə qovuşmaq onu istəyərdi. İkinci torpağımın azad olmasını istəyərdim. Üçüncüsündə ki, özümdə sir saxlayıram. Yəni, bəlkə də sir olsa daha yaxşı olardı. Çünki həyat sirlərlə doludur ona görə. Yürüyərkən insan addımına çox da diqqət eləməz. Mənzil başına tez çatmaq üçün sürətini artırar. Addımların itiliyi isə onu bəzən yanlışa da aparar. Mən istəməzdim ki, kimisə də addımı, bizim addımımız düşdüyü quyuya düşsün. Yəni, mən arzu eləyərdim ki, ancaq, yenə deyirəm, valideynlər üçün, vətən üçün layiqli övlad olsun, bu qədər. Hafizin az da olsa, təsəllisi yalnız həyatın qismətinə, alın yazısına, taleyə olan inamıdır. Yəni, olanlar olmalıydı, oldu. Ya da ki, nə isə, bundan artığını o bilə bilmir. Mən alın yazıldım, mən bundan qaça bilmərəm. İndi, necə deyim ki, bax, burada bu işdə bu insanların günahı var. Təbii ki, həm həyatı, həm də özümü qınıram. Başqa kimsə qınaya bilmərəm. Gəli, insan nöqsanı heç özündə axtarsın ki, başqasını da haçansa qınaya bilsin. Mən indi kimsə qınaya bilmərəm. Mənim talihim belə yazılıbdır. Qismətim budur. Qismətimlə də razılaşmalıyam. İndi kimki həyatda, kimki prokuror olur, kimsi, nə bilim,
baş nazir olur, kimisi məhkum olur. Mən də qismətimə bu kişi. Qismətimlə də razılaşmalıyam. Ki insan zülmə tabiətdə hər şeyi öyrəşir. Yox, ola bilər ki, həyatda elə bir həyat məni şeyləsin ki, alışdırsın ki, özünə. Nətərcəm, yenə deyirəm, belə bir həyatı mən unutmaq istəyirəm. Nəinki xatırlamaq. Hətta bu keçmiş o ölüm hökmü altında yatan dostlarımız birdən görsən ki, haradasa rastlaşanda o keçmiş günlərimizdən danışır. Mən xoşuma gəlmir ki, yəni ki, o illəri mən silmək istəyirəm həyatımda. Çünki ağırlı azılı olsalar da, yəni istəmirəm da xatırlayam. Burada onlar heç ötən günlərə də sevinmirlər. Çünki bitən hər gün onları azadlığa yaxınlaşdırmır. Sadəcə ömrün sonuna aparır. Ömür də burada bitməlidir. Hər halda cinayətə görə verilən cəzanın məntiqi sonu budur. Axı biz cəza almamışıq. Cəza almışıqsa da ömürlük cəzadır. Bizimki illə əvəz olunmayan bir şeydir. Ay sağ ol, bilsən o insanlar üçündür, burada qapalı rejimdə olanlar var, da haradasa 5 il alıblar. Hə, onlar üçün belə sevindirici ola bilər ki, bugün günümdən bir gün keçdi. Amma biz oturub fikirləşirik ki, yaxşı, mənim günümdən keçsə də hamısı ömrümə yazılır. Çünki cəzamdan getmir ki, bu, çünki mən ömürlük bir cəza almış bir məhkumum. Mən istəmirəm ki, bu həyatda məndə nəsə yadigar qalsın. İndi insanlar var ki, görsən, bloknot toxuyurlar, o dəftərcik deyirlər. Kimisi görsən, həqiqətən də bu şəkilləri bu ramkaya salırlar. Kimisi görsən ki, kimdəsə müxtəlif belə həvəslər var. Amma məndə nəsə o həvəssə ki, məndə hardasa dəftər toxuyum və yaxud da ki, nəyisə ramkaya salam. Çünki istəmirəm ki, bu həyatda məndə nəsə yadigar qalsın. Çıxandan sonra da istəyirəm ki, yazdığım, bax bu, mənim həyatımda yazılan bu qara hərflərlə yazılmış şeylər silinsin, ağ vərəq olsun. Ondan başqa işini istəmirəm. Bu, məsəl üçün, Mübariz müəllim, indi açığını danışacağım. Valideynlərim gələndə bir görüş otağında da, istər-istəməz mən görüş otağında sıxıldım. Hüzrəmiz üçün, kameramız üçün mən daraqdım ki, mən təsəvvürlə ki, mən əziz insanımdır da, ki, öz bir üzə də vermədim ki, bəs görüşdən sonra mən gedim hüzrəmə, yəni o qədər darıxdım. İnsan istər-istəməz alışır da, bəsən çətinliklər alışır. Ömürlük məhkum Hafiz Hacıyevin həbsxana hekayəsi. O bir səhvin ucbatından ömür boyu zindan əzabı çəkməli olacaq. Bir səhv və bir ömür. Bu faciəli taleydən aydın oldu ki, bəzən elədiyin bir səhvə bütöv bir ömrü qurban verməli olursan. İstəsən də, istəməsən də. Rezonans göstərdi. Allah göstərməsin.